Canlı efsane, keçmiş Harici İşler Naziri Tofiq Zülfüqarov. Necəsiz Tofiq Bey? Yüngülləşdi. Təzdən. Hörmətli diplomat, keçmiş Harici İşler Naziri Tofiq Zülfüqarov. Necəsiz Tofiq Bey? Sağ olun. Siz necəsiz Sevim? Təşəkkür, təşəkkür. Adı nədir bunun? İrmaks. İrmaks. Artıq üçüncü itdi. Hamısında İrmaks adı qoyuram. Alman çarkası. Tofiq müəllim Latviyada, bir de Estoniyada səfir vəzifəsində işləyib. İrmax deyəndə mən fikirləşdim bəlkə bu belə Latviya ilə bağlı. Yox. Amma Latviyada Almaniya təsiri güclüdür də. Yox, onlarda elə deyil. Onlarda misal üçün belə deyək də keyfiyyətli itlərdə bir ad verilir Max, sonra hansısa hərfi əlavə eləyirlər İrmax. Sonra üçüncü nə bilim hərfi əlavə eləyirlər ki, dəyişməsin də. Yəni belə ona bənzər bir şey olsun. Tökməm, şəhərdə yaşamırsınız. Bu şəhər Mərdəkan şəhəridir. Mərdəkan şəhərciyi. Hiç yox, şəhərin bir hissəsidir bu. Uzaq deyil, yoxsa tez-tez getmirsiniz Bakıya, yəni mərkəzə. Şəhərin bir tərəfindən, şəhərin o bir tərəfinə, belə deyək. İzləyicilər nəyə lazım? Mən hara gedirəm? Yox, bilmək lazımdır. Bilirsiniz, şəffaflıq, hər şey bilinməlidir. Tofiq müəllim hara gedir, niyə gedir? Məndən səmimiyyət, şəffaflıq istəmir. Niyə? Mənim peşəm belədir. Yəni, diplomat səmimi ola bilməz? Ailədə səmimi olmaq lazımdır. Bəs dostlarla səmimisiniz, Tofiq müəllim? Gerçi, yoksa axıra qədər yoksa onlar məndən dostluq eləməz. Çoxdur dostunuz Tökmü? Allah şükür var. Sadiqdilər? Bəli. Vəzifədə olanda çox idi, yoxsa artık indi? Artıq bu yaşda sadiqlər qalıb. Tökmü, vəzifədə olanda dostlar çox idi, yoxsa indi? Onları dostlar adlandırmaq olmaz. Onlar xüsusi tipajlar var idi, zəng edirdilər ki, elə belə yığıblar sizi. Sonra da sonda görənəsi yadlarına düşürdü ki, Tökmü mənim, elə bir söz deyəcəydim, belə bir şeylər olurdu. Və xahiş edirdi nəyisə. Normal vəziyyətdə, əlbəttə olurdu. Olurdu. Sən məndən niyə soruşursan? Sən hər şeydə xəbərin var. İstəyirəm sizdən öyrənim. Həyatın qanunlarını, həyatın qaydalarını, mən danışdırmır. Necə yaşamaq, neynəmək istəyirik, öyrənək. Kim necə bacarır, elə də yaşayırdı. Təşəkkür, çox sağ ol. Allaha qurban olum, hamıya can sağlığı, uzun ömür. Çox sağ olun, mənim. Sizə də uğurlar, can sağlığı. Çox sağ olun.